Sevgi olan yerdə, necə ki, samanlıq seyran olur. İstedad və istedadın hökm etdiyi istəyin olduğu yerdə də bütün yer kürəsi əlində qələm olan məktəbli üçün bir tablodur. Sumqayıtlı məktəblilər asfalt üzərində elə gözəl rəsimlər çəkib ki, bizə baxıb heyran olmağı qalır. Asfalt üzərində qalaq, çiyini silahlı əskər və başı üzərində dalğalanan üç rəngli bayraq, əl-ələ tutub üzü günəşə gedən iki körpə, Sumqayıtlı şagirdlərin beyninin təxəyyülü və ürəklərinin barmaqlarına çəkdirdiyidir bunlar. Azərbaycan əskərini necə görmək istəyirsən ümumiyyətlə? İgid, mərd oğullar, heç vaxt müharibədən çəkinməsinlər. Qarabağda, Laçında, Şuşada dalğalanmağını istəyərdim, Xocavənddə, Xocalıda. Azad, sərbəst, rahat, firavan bir uşaqlıq illərini yaşayır bu uşaqlar. Amma yaxın keçmişimizdə olanları da unutmurlar. Yaşıtlarına çəkdirilən acıları, dağıdılan elləri də yaddaşlarında yaşatmağı borc bilir və gələcək hədəflərinin ünvanını dəqiq söyləyirlər. Biz bu dəqiqə çalışırıq ki, bizim erməni işğalı altında qalan torpaqlarımızı şagirdlərə daha yüksək ruhla öyrədək, izah edək ki, yəni biz bir qarış torpağımızı da ermənilərə verməyəcəyik. Maraqlı və duyğulu hisslərdən biri də asfalt üzərində çəkilən rəsimlərin əksəriyyətində müharibəni xatırladan elementlərin olmasıdır ki, bunu isə müharibə görməmiş uşaqların düzgün tərbiyə olunduğunun göstəricisi saymaq olar. Sumqayıtda hərbi vətənpərvərlik mövzu aktual olaraq qalıb. Bu bir prioritet kimi bu tərbiyə qəbul olunur. Bütün Azərbaycanda da belədir. Biz də buna üstünlük veririk. Xatırladaq ki, asfalt üzərində çəkilən 100-dən artıq rəsmin ən yaxşıları seçilərək mükafatlandırıldı. 2 saylı məktəbin şagirdləri 1-ci yer, 11 saylı məktəb 2-ci yer, 3-cü yerin sahibi isə 3 saylı məktəbin şagirdləri oldular və qələbə sevincinin dadını çıxardılar. Asfaltı al-əlvan dünyaları ilə bəzəyənlərin hər birinə pay düşdü bu sevincdən. Bətürə Nəbiyeva, Vüqar Məmmədov, Space.